dövlət başçısı tərəfindən qeyri-yaşayış təyinatlı bəzi tikinti obyektlərinin istismarına icazə verilməsi ilə bağlı əlavə tədbirlər haqqında 14 iyun 2023-cü il tarixli fərman imzalanıb. Fərmana əsasən, tikintisi 2023-cü il iyunun 1-nədək başa çatmış qeyri-yaşayış binalarının sahibləri 2025-ci il yanvarın 1-nədək Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumlarına müraciət edə bilərlər. Müraciət bir iş günündə İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinə göndərilir və 15 iş günü ərzində yer quruluşu planı tərtib edilir. Tikinti və onun yerləşdiyi torpaq sahəsinin planı elektron qaydada Fövqəladə Hallar Nazirliyinə, Dövlət Şəhərsalma və Arxitektura Komitəsinə, həmçinin qeyri-yaşayış binasının sahibinə göndərilir. Əmlak sahibi isə tikinti layihəsinin memarlıq planlaşdırma bölməsini, qeyri-yaşayış binasının yerüstü mərtəbələrinin sayı 1-dən, ümumi sahəsi 150 kvadrat metrdən çox olduqda isə mühəndis axtarış işlərinə dair hesabatları və layihənin konstruksiya bölməsini Fövqəladə Hallar Nazirliyinə təqdim etməlidir. Fövqəladə Hallar Nazirliyi 15 iş günü müddətində qeyri-yaşayış binasının istismara yararlığını müayinə edərək rəy verir. Rəy və yer quruluşu planı elektron qaydada Dövlət Şəhərsalma və Arxitektura Komitəsinə, komitənin tabeliyindəki Ərazi Tikinti Planlaşdırma Mərkəzinə və ya aidiyyəti Yerli İcra Hakimiyyəti orqanına göndərilir. Sənədlər 3 iş günü müddətində təhlil edilir. Komitə və ya müvafiq yerli icra hakimiyyəti orqanı 5 iş günü müddətində qeyri-yaşayış binasının istismarına icazə verir və bu barədə məlumatı tikintilərin dövlət reyestrinə göndərir. İcazə sənədi 3 iş günü ərzində İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinə göndərilir, qeyri-yaşayış binasına mülkiyyət hüququ dövlət qeydiyyatına alınır və çıxarış verilir.